Bugün Sabunçu rayon məhkəməsində Gəncə işi ilə bağlı növbəti məhkəmə prosesi keçirilib. Prosesdə Firudin Zeynalovun və Cəfər Zalovun müdafiə tərəfinin qaldırdığı vəsadətlər təmin olunmayıb. Proses fevralın 17-sinə kimi təxirə salınıb. Tək Firudin yox, digərlərin əleyhinə olan ifadələr ki var, hamısı işgəncələr vasitəsində alınıb və hal-hazırda da məhkəmə prosesində həm Yunis, həm Cəfər və digər iştirakçılar bu işgəncələrlə bağlı özləri ifadələrindən imtina ilə bağlı ərizələr də verirlər, vəsadətlər də verirlər və bu gündə məhkəmə prosesində göstərildi ki, bu vəsadətlər yenə təmin edilmədi. Dövlət tərəfindən verilmiş vəkillər də imtina ilə bağlı yenə vəsadətlər təmin olunmadı. Bu da göstərir ki, bunlar hakimlər bərbaşdan ədalətsiz və qərəzli mövqe göstərir. Onunla bağlı da vəkillər də, bir çox təqsirləndirilən şəxslər də vəsadət verdilər ki, hakimə etiraz eləmək olaraq. İndi növbəti proseslər gözləyəcək ki, yenə də öz fikirlərimizi bildirək. Əgər bu proseslər indiki bu formada gedirsə, hələ ki, heç bir ədalət prinsipinin rəayət olmasından söz edə bilməz. Yəni, heç bir vəsadətləri qəbul olma. Artıq ilk məhkəmədən bilindi ki, ədalətsiz məhkəmə davam edir. Qəbul etməmə səbəbləri nə idi? Səbəblərin demirlər axı, qəbul eləmirik və salam, yəni heç bir səbəb demirlər. Yəni, məhbusların da günahsız yerə tutduqları məhbusların da haqlarıdır ki, imtina eləmək, nəsə istəmək, heç birini qəbul eləmirlər. Günay xanım, məhbus Cəfər Zalovun vəsadəti nədən ibarət? Vəsadəti deməli, dövlət tərəfindən seçilmiş vəkildən imtina idi. Kim idi vəkili dövlət tərəfindən? Yeganə xanım. Yeganə xanımdan imtina elədi. Onu da qəbul eləmədilər. Onu da qəbul eləmədilər.